Naxçıvanın yetirdiyi vətənpərvər oğullar vətən müharibəmizdə qazandığımız böyük qələbiyədə öz möhürlərini vurdular. Onlar ön sıralarda vuruşaraq ən çətin döyüş tapşırıqlarının öhdəsindən igidliklə gəldilər. Naxçıvandan Şuşaya qədər döyüş yolu keçən qəhrəmanlarımız bizim üçün əbədi fəxarət ünvanına çevrildilər. Vətən müharibəsində yüzlərlə şəhid verən Naxçıvan Qarabağın azadlığında müstəsna rol oynadı. Qədim diyar bugün daha iki qəhrəman şəhidini böyük qürurla son mənzilə yola saldı. Şəhidlərin dəfn mərasimlərində dövlət və hökumət nümayəndələri, Əlahiddə Ümumqoşun Ordunun, Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin rəsmiləri, Ali Məclisin deputatları, İctimaiyyət nümayəndələri, minlərlə sakin iştirak edib. Məmmədov Sahil Rasimoğlu Naxçıvan şəhərinin Qaraçuq kəndində, Əliyev İbrahim Mustafa oğlu Kəngərli rayonunun Qabıllı kəndində son mənzilə yola salınıblar. Şəhidlər ölməz! İzdihamlı mərasimlərdə çıxış edənlər şəhidlərin ailələrinə başsağlığı verib, vətənpərvər övladlarımızın şərəfli döyüş yollarının fəxarət ünvanımız olduğunu bildiriblər. Vurğulanıb ki, qəhrəman Azərbaycan ordusu dünya hərb tarixində əbədi yaşayacaq 44 günlük vətən müharibəsində öz əzm və gücünü göstərdi. Ali Baş Komandanımızın əmri ilə düşmənin xəyanətlərinə və işğalçılıq siyasətinə son qoyan Azərbaycan hərbiçiləri tarix yazdılar. Bizə qələbə sevinci, zəfər bayramı yaşamağı nəsib etdilər. Düzdür, şəhid olmasa vətən əldə eləmək olmaz. Bu vətən bu şəhidlərin qanı hesabına əmələ gəlmiş bir vətəndir. Mən fəxr edirəm ki, mənim oğlum döyüş zamanı qəhrəmancasına həlak olub, şəhid zirvəsinə yüksəldi. Qürur duyuram oğlumla. Öz oğlumla fəxr edirəm. Niyə onu gəlir ki, o döyüşə getməmişdən qabaq mənlə danışdı, zaten mən halal edəm. Mən döyüşə gedirəm. Ola bilsin ki, mən qayıtmaram. Yəni, mən gen oğlumla, Azərbaycan prezidenti ilə, ordumuzda döyüşəm, döyüşçülərlə fəxr eləmişəm, gene de eləyirəm. Namusumuz üçün, qeyrətimiz üçün, torpağımız üçün getdi canını fəda elədi xalq üçün. Şəhidlərimizin ruhuna dualar oxunub, yaylım ateş açılıb, qəhrəmanlarımızın büküldüyü üç rəngli Azərbaycan bayrağı ailələrinə təqdim edilib. Şəhidimizin cənazəsinin üzərinə bükülmüş üç rəngli al bayrağı öpüb atasına təhlil edir. Mənim oğlum şəhidli zirvəsinə yüksəldi. Azərbaycanın ərazi bütün yolunda gedən döyüşlərdə qəhrəmancasına şahid oldu. Yenə təkrar edirəm, Allah bütün şəhidlərə rəhmət eləsin. Vətən sağ olsun. Silah! Doldu! Aç! Doldu! Aç! Şəhidlərimizin əziz xatirəsi daim qəlbimizdə yaşayacaq. Prezident İlham Əliyevin 27 sentyabr tarixini anım günü elan etməsi də torpaq uğrunda canlarını qurban verməklə ölümsüzlüyə imza atan şəhidlərimizə ehtiramın daha bir nümunəsidir.